Avqustun 9-da Krımın Novofyodorovka qəsəbəsində yerləşən Saki aerodromunda baş verən partlayış nəticəsində işğalçılara məxsus 9 təyyarə məhv edilib. Məlumatı Ukrayna Silahlı Qüvvələrinin Hava Qoşunlarının komandanlığı yayıb. Xatırladaq ki, avqustun 9-da Ukrayna Silahlı Qüvvələri Krıma raket zərbəsi indirib. Raket zərbəsi Krımın Saks rayonunun Novofyodorovka qəsəbəsində yerləşən aerodroma və yaxınlıqdakı silah-sursat ambarına indirilib. Partlayışın gücündən aerodromdan 500 metr aralıda yerləşən dayanacaqda avtomobillər tamamilə yanıb. Dayanacaqdan kənarda olan avtomobillərə isə ciddi ziyan dəydiyi görünür. Это пиздец.